Mən istəyən hər kəsə Allahın salamı olsun. Bu videomda sizlərlə bir biskvitdən necə tort hazırlamaq olar onu göstərmişəm. Bununla yanaşı tortun bəzədilməsi haqqında fikirlər paylaşmışam. Əvvəlcə biskvitin kənarlarından bıçaq ilə cızıq salmışam. Ondan sonra sap vasitəsilə o cızıqların üstündən gedib biskviti iki yerə ayırdım. Daha sonra qapaq vasitəsilə biskvitə forma verdim. Kənarlarını tortun bəzədilməsi üçün istifadə etməyə ayırdım. Alt biskviti kremləyib, üzərinə qovrulmuş yer fıstığı və tortun kənarlarından əlavə edib, o biri biskvitin alt hissəsini azca krem çəkirəm. Üstünə qoyub üst qabığını çıxardıram ki, krem çəkəndə çətinlik olmasın. Kremi çəkdikdən sonra keks qabı vasitəsilə damla şokolad, muncuq və zərdən istifadə edib tortumu bəzəməyə davam edirəm. Beləliklə bir videomun daha sonuna gəldim. İnşallah faydalı video olar. Videomu bəyənməyi və kanalıma abunə olmağı unutmayın.